Salam değerli izleyiciler, değerli konuklar ve satılma sahibi izleyicileri. Bugün beri biz Instagram başlıklarına atılan edin başlayacağız. Ama bütün dinleyicilerin salamında ve ülkemize buradaki her bir şahsı, her bir ifadesi. Teşekkür ederim. Heç də hamısı burada yaşayan deyil, burada yaşayanlar deyil, başqa ştatlardan gəliblər. Mən özüm New York'dan gəlmişəm, 200, təxminən 400 kilometrə yaxın. Belə, nə demək olar, hələ ki İlham onun, belə deyil də, ağası Putin oturub Kremldə heç nə düzələndir və o ağanın əmrinə hər zaman qulluğunda hazır olan adam. Yəni, ancaq xalq bunu anlamalı və diktatoru devirməlidir. Başqa yol var, başqa yol yox. Evet. Doğrudur. Təşəkkürlər bəy. Tofiq bəy, Zamin bəy və qardaşlar, sizin nə fikirləriniz öyrənmək istəyirik? Bu günləri aksiyaya gəlməyinizin səbəblərini və niyə bura toplaşmışsınız? İstəyiniz nədir? Azərbaycanda nəyi görmək istəyərdiniz kimi fikirləri səsləyərdiniz bəy? Bəy, salamlayıram mən də bütün bariz insanları. Biz burada toplaşmışıq Azərbaycanı azad görmək istəyirik. Azərbaycanı demokratik görmək istəyirik. Azərbaycanı şəffaf görmək istəyirik. Azərbaycan siyasi məhbussuz. Hər kəsə toplaşmağa dəvət edirik. Hər zaman sağ olsun qardaşlar gəlib. Burada bildirmək istəyirik ki, biz bunu sonuna qədər davam etdirəcəyik. Nə? Tam ki, bu hakimiyyət rədd olub geçsin. Bütün siyasi məhbuslara azadlıq tələb edirik. Başda kolu gəlib olmaqla. Hər birinin ağrısı bizim adımız ağrımızdır. Sağ olun. Təşəkkürlər bəy. Kəlmə demə. Sözlər deməsən, canlı dedim. Ona görə. Niyə bura gəlmisiniz bəy? Sadəcə. Niyə gəlmişəm? Hakimiyyətdən narazıyam. Bu kişilərin də hamısını atsınlar, buraxsınlar. Sağ ol. Var ol. Gəldiyiniz üçün təşəkkür edirəm mən. Amin. Və dəyərli Rəhim bəy, sizi də salamlayırıq. Sizi burada görməyinizə xoş gördük. Bugün buranın bariz insanlarla görüşmüşəm. Azərbaycanda ki, siyasi rejimə, şərəfsiz rejimdə öz etirazımızı bildirir. Azərbaycanda ki, siyasi məhbusların sayı artıq 3-20-yə çatıb və oradakı insanların haqlarını tələb edirik, onları təzir surətdə azadlığa buraxılmasını tələb edirik. Və bütün burada da bütün dünyaya bildirmək istəyirik. Azərbaycanda şey olan öz başına sırıqları, haqsızlıqları bütün dünyaya bildirik. Ümid edirik ki, COP29 tədbirindən sonra Azərbaycanda və Azərbaycana olan təzyiqlər artacaq və onun yönündə də siyasi məhbuslara azadlıq tələbləri irəli sürəcək, beynəlxalq təzyiqlər artacaq. Biz daim mübarizəmizi davam etdirəcəyik, bəlkə yoxdur müadirətdəyik, yoxsa Azərbaycanda biz mübarizəni təkmil edəcəyik. Başda topu yardımcı olmaqla bütün siyasi məhbuslara azadlığımızı tələb edirik, sona qədər də tələb edirik. Var ol bəy, sağ ol, sağ ol. Salam bəy, necəsiniz? Sağ olun, təşəkkürlər. Bura gəldiyiniz üçün də təşəkkür edirik. Və bir-iki kəlmə istəyərdik eşitək ki, bura gəlməyinizin səbəbi nədir, istəyiniz nədir, çağırışınız nədir? Buyurun bəy. Çağırışımız başqa bir yazılı olmalıdır. Siyasi məhbuslar azadlığı, Mali Toxtabıza azadlığı, başqa bir vəsənliyə sevəsinin açıqlı olmalıdır. Nərgiz, sevəniz, nərmi. Hal-hazırda
20 tane 20 nəfər siyasi məhbus. Siyasi məhbus. Məhbus oldu çox təqdirdə. Ola digər xalqları, digər dövlətləri çox istəyirəm, çox dəvət edirəm. Azərbaycan getməsinlər. Bir də son günlər baş verən kədərində yağışla bağlı danışmaq istəyirəm. Orada dediklər insanlara ulaşırlar. Onlara bir tərəfin yaxınlarına var eminim. Sağ olun. Təşəkkürlər bəy. Belə dostlar, mən bildiyim qədərilə bəyəkləri səs baxımından balaca problem yaşandı. Deyəsən, qulaqçığa bağlı idi telefon və onun üçün deyəsən dediklərim çox da eşidilmədi. Mən sizi Azərbaycan Saatı kanalından salamlayıram və birbaşa ABŞ-da Vaşinqtonda Ağ Evin qarşısından sizə canlı yayımı bağlanırıq və bu günləri bura yığışmamızın səbəbi siyasi məhbusları azadlıq, Azərbaycanda baş verən hüquqsuzluq, repressiyalar və eyni zamanda da COP29-un Azərbaycanda keçirilməsinin belə deyək, boykotunun çağırışını edirik. Odur ki, lütfən verilişimizi bəyənin, paylaşın, abunə deyilsiniz, abunə olun. Bizim istəyimiz Azərbaycanda demokratiyanın bərqərar olunmasıdır. Gördüyünüz kimi də bizi xarici kanallar da gəlib çəkiliş etməyə sağ olsunlar və yetərincə də bizi qoruyucu sağ olsun Vaşinqton polisi bizə yetərincə bura polis ordusu yürüdüb və arxada bizi qoruntumuzu təmin edir. Azərbaycana utancdır. Çünki Azərbaycanda 320 nəfər hal-hazırda siyasi məhbusdur və 4000-ə yaxın dini inanclarına görə həbsdə yatan dostlar var, insanlar var, vətəndaşlar var. Biz də bura yığışmışıq ki, onların azadlığını tələb edək, xarici beynəlxalq təşkilatlara və idarələrə Azərbaycanda baş verən qanunsuzluqları ifşa edək. Xülasədə siyasi məhbusları azad etmə çağırışlarını tələb edək. Odur ki, lozunqlarımıza başlayaq. Siyasi məhbusları azaddıq. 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 Kop boykot. Kop boykot. Öldürme, azad et. Öldürme, azad et. Free political prisoners. Free political prisoners. Biraz bəkdən dostlar, biraz canını qorxmuyor, ürəkli olun. Free political prisoners. Free political prisoners. Sanction for Aliyev. Sanction for Aliyev. Stop connecting with Aliyev. Hansı? Stop relations with Aliyev. Sanction for Aliyev. We can't be prisoner. Sakin oldu. Free political prisoners. 300 plus prisoners.
Free political prisoners. Aliyev is dictator. Aliyev friend of Putin. Aliyev is party of Putin. Free Tofik Yaqublu. Free Tofik Yaqublu. Free all political prisoners. Help us to defeat Aliyev. Help us to defeat Aliyev. Stop Aliyev. Stop Aliyev dictatorship. He is the best friend of Putin. We have 320 political prisoners. We have 320 political prisoners. Gelen biraz uzadan daha. Mahfum mu dedi? Stop. Stop Kremlin regime. Stop Kremlin regime. Stop Kremlin regime. Stop Aliyev dictatorship. We want democracy for Azerbaijan. They torture political prisoners. They torture political prisoners. Vidar İskenderli is got killed. Vidar İskenderli got killed. They killed in France. We don't have a safety. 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 They kill us and torture all over the world. Bayağı da mayan çekirsen. Ne söylüyorsun? Ben de düşünüyorum. Yok hayır, bayağı da mayan çekirsen. Ama ben de sen derim ki mayan problem olsa ben gelirim. Dedim o. Çek. Freedom for political prisoners. Freedom for political prisoners. Freedom Tofik Yaqublu. Freedom Elzamin Sarayi. Free Reza Sefersoy. Free Hafiz Kamalı. Free Eva Eyvaz Zeynallı. Free Kubad İbadoğlu. Free Teymur Kerimov. Free Sevinç Vagif kızı. Free Nergiz Abusalamova. Free İlmi Hesenli. Free Ellara Kasımova. Free Aziz Orucov. Free all political prisoners. We demand to help us to defeat dictatorship in Azerbaijan. Help us to defeat Azerbaijan dictatorship. We tired being all persecution and killed and tortured in out of the country. Stop Aliyev regime. Stop Aliyev dictatorship. Stop Russian puppy. He's the puppy of Putin. We tired being of slaves of Moscow. We want democracy. Free for Azerbaijan. God by God. God by God. No cop in Azerbaijan. No cop in Azerbaijan. No cop in Azerbaijan. God by God. God by God. God by God.
Slava Ukraine! Bir tane daha, Giroim Slava diyorsun. Ama yüksek değil, değil mi? Zorlaştırdı ağzına kışkırat. Slava Ukraine! Slava Ukraine! Slava Ukraine! Geray abi Slava! Giroim Slava diyorsun. Karışır. Giroim Slava. Slava Ukraine! Slava Ukraine! Slava Ukraine! Stop Aliyev regime! Stop Aliyev regime! Stop Aliyev dictatorship! Stop Aliyev dictatorship!